Salam əziz vətənlər. Dəyərli dostlar, axşamınız xeyir olsun. Danışdığımız kimi biz bu günləri növbəti 20-ci söhbətimizə başlayırıq. Söhbətimiz yenə də ipoteka ilə bağlıdır. Və ilk dəfə deyir dostlar, mən gördüm ki, bu ən çox sual ipoteka ilə bağlı daxil olur. Əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Bu suallardan mənə aydın oldu ki, deyəsən bu ipoteka məsələləri ilə bağlı ölkədə çoxlu problem var. Elə adam var ki, bir nəfər 5-10 sual verib, dayanmadan sual yazırlar. Əziz bəy, axşamınız xeyir olsun. Xoş gəlmisiniz. Mən də belə qərara gəldim ki, bugünkü söhbətimizi Əsbəy axşamı seyir. Bugünkü söhbətimizi suallar əsasında quraq və qısaca olaraq suallara cavab verim. Mən dünən dedim, daha doğrusu keçən söhbətimizdə dedim, ipoteka nə deməkdir? İpoteka mahiyyəcə Yunan sözüdür. İpotek bir şey girov qoyub pul götürmək mənasındadır. Yəni əmlakı, torpağı girov qoyub, daşınmazlığı girov qoyub pul götürmək mənasındadır. Ətrafı dedim bəzi söhbətləri, amma gələn suallardan aydın olur ki, bir çox qaranlıq məsələ qalıbdır. Açıqı mən gözləmirdim. Bugünə qədər, artıq bu 20-ci söhbətimizdir. Mən heç bir mövzu barədə bu qədər çox sual almamışam. Bu sualları mən yazmışam, neçə vaxtı WhatsApp-ıma gəlir, Messenger-lə gəlir, burada mənə göndərirlər, şəxsi dostlarım vasitəsilə göndərilir. Adamlar, deyəsəm, ipoteka problemləri ilə bağlı çox əziyyət çəkirlər. Ona görə də mən, əziz dostlar, vaxt itirmədən suallara keçəcəyəm. Çalışacağam ki, göndərilən suallara maksimum cavab verə bilim. Deməli, Samir Əsədov adlı dinləyicimiz soruşur ki, ümumi birgə mülkiyyətdə olan əmlak ipoteka qoyula bilərmi? Mənim payım olan bir obyekt var, istəyirəm ipoteka qoyam. Nə etməliyəm? Hamir bəy, hörmətli dostlar, deməli bilirsiniz ki, ümumi mülkiyyət iki cür olur. Biri var ümumi birgə mülkiyyət, yəni orada paylar məlum olur, birgə mülkiyyətdir. Bir də var ümumi paylı mülkiyyət. Bunların ipoteka qoyulması xüsusiyyətləri də bir-birindən fərqlidir. Ona görə də bunu bilməyiniz məsləhətdir. Samir bəy çox ağırlı sual verib. Deməli, ümumi birgə mülkiyyətdə olan əmlak ipoteka qoyulanda, yəni girov qoyulanda mütləq o bütün mülkiyyətçilərin razılığı lazımdır. Yəni paylar müəyyən deyil, kimin payı nə qədərdir? Ümumi mülkiyyətdir. Ona görə də ora mütləq əmin obyekt girov qoyulanda, əmlak girov qoyulanda mülkiyyətçilərin hamısının razılığı lazımdır. Mülkiyyətçilərdən kiminsə razılığı olmadan əgər ipoteka qoyulacaqsa, hamı bilsin ki, gələcəkdə xəbəri olmayan, məlumatı olmayan və ya razılığı olmayan birgə mülkiyyətçinin iştirak iddiası ilə həmin ipoteka müqaviləsi etibarsız sayıla bilər. Bu da onun hüququdur. Amma ikinci bir ümumi paylı mülkiyyət var. Deyək ki, bir obyekt var, 5 nəfərin mülkiyyətindədir. Orada bəllidir ki, bunun 5-də 1-i bərabər paylarla bölünür və yaxud da 5-də 1-inin, 5-də 3-ü 1-inin, 10-da 2-i 1-inin belə paylar bəllidir. Belə olanda hər bir adam öz payını müstəqil olaraq ipoteka qoya bilər. Yəni, başqalarına razı olmadan. Fikri verin, hər bir şəxs, mülkiyyətçi, paylı mülkiyyətdə əgər paylar bəllidirsə, öz payını, ay, Mansur bəy, salam, axşamı xeyir. TV kəndinin hamısında gözəl havasında məndən salam deyir. Kərvanı xalaya da salam deyir. Qızaqla əlindən və alından öp. Allah sağlasın sizi. Allah evinizə toy qismət eləsin. Ayrədə xanım salam. Axşamınız xeyir olsun. Əhəm bəy salam. Rəşid Allah bədir. Xoş gəlmişsiniz. Akınqaya qardaşım salam. Sizi hədifə mən bura görəndə çox sevinirəm. Şad oluram. Təşəkkürlər. Və hədiyənizi də səbirsizlə gözləyirəm. Rəisin hədiyəsini. Salam, Mavis bəy. Salam, axşamınız xeyir olsun.
Deməli, bu ümumi paylı mülkiyyətdə olan əmlakın girov qoyulmasının bir xüsusiyyəti var, onu da qısaca deyim. Belə halda əgər ya ki, sizin payınız bəllidirsə, siz öz payınızı girov qoymuşsunuzsa, sabah da öz öhdəyinizi ödəyə bilmədiniz, tutma o paylı mülkiyyətdəki sizin payınıza yönələndə burada sadəcə olaraq o üstünlük hüququ, mülki məcəllədə üstünlük hüququ deyilən bir qaydalar var. O nəzərə alınmaqla ilk növbədə başqa payçılara təklif olunur. Sizin payınız tutulanda onu almaq hüququ təklif olunur başqa payçılara. Onun da müddəti 45 gündür. Yəni başqa deyim, mən istəsəm, əgər orada paylı mülkiyyətdə iştirakçı deyiləmsə, kənar bir adamamsa, mən gəlib onu sizdən qabaq ala bilmərəm, o paylı mülkiyyətlərdən qabaq. Belə əmlak ilk növbədə hər halda çıxarılanda da təklif olunmalıdır paylı mülkiyyətçinin başqa o qalan mülkiyyətçilərə. Onlar 45 gün müddətində əgər cavab vermədikdə və yaxud da dərhal imtina etdikdə üçüncü şəxslərə satıla bilər. Bunu belə cavablandırdıq. Sonra Hüseyin Həsənəliyev yazır ki, mənim ipoteka qoyduğum evi yenə də ipoteka qoya bilərəm. Təbii ki, Hüseyin bəy, qoya bilərsiniz. Buna qanunda sonrakı ipoteka deyilir. Sizin də əmlakınız ya torpağınız, obyektiniz girov qoyulubsa, siz onu yenidən girov qoya bilərsiniz. Əgər onun məbləği imkan verirsə, əgər razılıq verirsə, lakin bu zaman nəzərə almaq lazımdır ki, bu ilk əvvəl ipoteka qoyduğunuz tərəfindən, yəni bankla, ipoteka sahibləndən bu barədə müəyyən razılaşmalar lazımdır. Əgər müqavilədə birinci ipoteka sahibləndən ipoteka müqaviləsində sonrakı ipoteka qadağan edilibsə, bunu təbii ki, qoya bilməzsiniz. Ona görə də ilkin o müqavilədən ipoteka müqaviləsindən çox şey asılıdır. Amma qanun o sonrakı ipotekanı qadağan eləmir. Əksinə, hüququnuz var, bunu qoya bilərsiniz. Burada da bir özünə məxsus xüsusiyyət var, bunu da bilməniz lazımdır. Əgər sabah ipotekaya tutma yönələndə növbəli nəzərə alınır. Birinci ipoteka saxlayanın tələblər tam ödənildikdən sonra qalan məbləğdən o sonrakı ipoteka saxlayana ödəniləcək və sizin qalan borclarınız ödəniləcəkdir. Bunu da nəzərə alın. Solma xanım yazır ki, siz keçən söhbətinizdə ipoteka kağızından danışdınız, amma bu nə olduğunu izah eləmədiniz. Ola bilər, ola bilər ki, mən üstündən keçmişəm, ola bilsin. Hər halda ipoteka kağızı çox ciddi bir sənəddir və bunu da bizim vətəndaşlarımızın bilməsi lazımdır. Axşamınız xeyir, Amir bəy, axşamınız xeyir olsun. Deməli, ipoteka kağızı nədir? İpoteka kağızı ipoteka saxlayanla ipoteka qoyanın arasında bağlanmış o ipoteka müqaviləsinin müddəti boyu qüvvədə olan və ipoteka qoyan tərəfindən ipoteka saxlayana verilən xüsusi bir sənəddir. O sənədin qaydası, məzmunu Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilir. Orada ipoteka müqaviləsində bütün şərtlər, əmlakın təsviri və s. hər şey qeyd olunur. Tərəflərin adı, familiyası, ünvanları və s. və s. İpoteka kağızının dostlar, diqqətli olun, çox vacib bir xüsusiyyəti var. Bu ipoteka kağızı əgər verilibsə, belə predmetlər, yəni belə ipoteka obyektləri məhkəmə qərarı olmadan birbaşa tutmanın obyektinə çevrilir. Yəni ipoteka kağızında ipoteka qoyan, ya girov qoyan evin sahibi üzərinə öhdəlik götürür ki, mən bu borcu ödəmədikdə heç bir məhkəmə qərarı olmadan ipoteka mənim əmlakıma yönəldilə bilər. İpoteka kağızının əsas mahiyyəti budur. Belə deyək də, xalq arasında qəbz. Belə bir qəbz verir ki, öhdəlik götürürəm ki, mən bunu ödəməsəm, bu rəsmiləşdirilir. İpoteka kağızı mütləq keçməlidir qeydiyyatdan və ipoteka hüququ üzrə tələblər üçüncü şəxslərə keçəndə Nazar xanım salam, axşamınız xeyir olsun. Deməli, üçüncü şəxslərə keçəndə o ipoteka kağızı ilə nəzərdə tutulan hüquqlar da tam həcmdə keçir həmin o üçüncü şəxsə.
Yəni bank belə deyək də ləğv olur. Onu verirlər hansı varisinə və yaxud da likvid ləğv etmə komissiyasına. Həmin o komissiyada həmin o ipoteka kağızında nəzərdə tutulan hüquqlara sahib olur tam həcmdə. İpoteka kağızının mahiyyəti budur. Təbii ki özür istəyirəm. Təbii ki banklar istərlər ki və banklara bu xeyirdir ki, tək banklara yox. Təbii bu pulu yalnız verən bank deyil, subyekt kimi. Ayrı-ayrı şəxsdə vətəndaşlar da borc verə bilərlər. Hər hansı ipoteka qarşılığında məhkəmədən kənar yayınmaq üçün, məhkəmə xərclərindən xilas olmaq üçün, gələcəkdə məcburi belə deyək, icra xərcləri 7% ödəniləcəkdir. Ondan qaçmaq üçün bu icra qurumları ödənilir. Və yaxud da hərraca satanda 5% ki, hərraca pul ödənilir və s. əlavə hərraca xərcləri var. Bunlardan qaçmaq üçün ən gözəl üsulu bu ipoteka kağızının alınmasıdır, qoyulması. İpoteka kağızı olanda ortada borc verən, yəni ipoteka saxlayan heç bir məhkəmə qərarı olmadan ipotekanın ipoteka predimentinə yönəlməsi barədə notariusa müraciət edir. Notarius o saat odur, notariat qeydi ilə bu asan bir qaydada həyata keçirilir. Olmaz xanım, yəqin ki, deyə bildim bu ipoteka kağızı nədir. Sonra növbəti sualı Esmeralda qızımız verir. Yazır ki, etibar ipoteka predimenti vəsiyyət edilə bilərmi və satıla bilərmi? Qızım, deməli Esmeralda xanım, ipoteka predimenti vəsiyyət edilə bilər və ipoteka predimentinin vəsiyyət edilməsinin qadağan edilməsi barədə tərəflərin razılaşması etibarsızdır. Bunu hamı bilsin. Ola bilər ki, siz sabah istər bankla, istərsə də hər hansı bir fiziki şəxslə müqavilə bağlayanda tərəf tələb edə bilər ki, əgər bura bir dənə bəndə atıraq ki, sən bu mənzili, bu torpağı vəsiyyət edə bilməzsən. Əgər siz buna razılaşsanız, qol çəksəniz, onu bilin ki, bəri başdan həmin bəndə etibarsızdır. Qanun bu razılaşmanı tanımır. Ona görə də mən bəzi vətəndaşların bildiyini hamımıza deyim. Deyək ki, adama pul lazımdır, əli yanında qaçaqdadır. Tərəf də bu şərti ortağa qoyub ki, mütləq bu şərt yazdırmalıdır müqaviləyə. Əgər sizə doğrudan da pul vacibsə, həyata əhəmiyyətli vacibsə, alasınız ya bankdan, ya hansısa fiziki şəxsdən, narahat olmayın, razılaşın, həmin o bəndi yazmaqla pulu alın, amma sonradan verir məhkəmə, o bəndi etibar sadirə bilərsiniz. Mən bunu dedim ki, bütün tərəflər eşitsin, bilsin, belə bir şərti müqavilə yazmağın mənası yoxdur. Satıra bilərmi? Sual verirsiniz. Deməli, şübhəsiz ki, ipoteka predimenti satıla bilər. Burada da bir incə nüans var. Nə vaxt satıla bilər? O satırma anın istəyirəm bilərsiniz. Məhkəmə qərarı ilə tutma ipoteka predimentinə yönəldilənə qədər sata bilərsiniz. Amma yönəldirsə məhkəmə qərarı ilə bundan sonraki o satma qaydaları dəyişir. Bu bir, ikinci də İpoteka predimenti yalnız ipoteka saxlayanın razılığı ilə satıla bilər. Fikir verin, ipoteka saxlayanı bankın razılığı ilə satıla bilər, özə bu razılıq yazılı olmalıdır. Bir də vətəndaşların da bilməsi vacibdir ki, belə əmlakı alanda, yəni ipoteka predimenti olan əmlak satılanda İstər ipoteka qoyan, əsas ipoteka qoyan tərəfindən, yəni mülkiyyət tərəfindən satılanda arzda bilməlidir ki, həmin alqı satqıdan sonraki ev, torpaq keçəcəkdir yeni bir mülkiyyətçiyə. Yeni mülkiyyətçi bilsin, əvvəlki mülkiyyətçiyə aid olan bütün vəzifələr tam halında, yəni ipoteka saxlayanın qarşısında, bankın qarşısında bütün o borçlar, vəzifələr nədir, tam halında keçəcəkdir yeni mülkiyyətçiyə. Hətta həmin evdə istifadə hüququ olan adamlar varsa, bu adamlar da bu alqı-satqı zamanı evdən çıxacaqları barədə öhdəlik götürməyiblərsə, onların da hüquqları saxlanılır. Bunu da vətəndaşlarımızın bilməsi lazımdır. Sonra Nəzakət Hüseynova xanım yazır ki, ipoteka predimenti hərracdan kənar satıla bilərmi? Təbii, mən başa düşdüm siz nə demək istəyirsiniz.
Mələkə xanım, deməli, təbii satıla bilər. Hərracdan kənar nə deməkdir? Və hərraca nə vaxt çıxır? Biz dedik keçən söhbətimizdə, əgər ipoteka qoyan, yəni belə deyək, borc alan öz öhdəliklərini vaxtında icra eləmirsə və yaxud da dalbadal 2 dəfədən artıq icra eləmirsə və yaxud da ipotekanı saxlamaq, lazımi qayda saxlama vəzifələrini yerinə yetirmədən ipotekanın korlanmasından, səbəbdən sıxılmasına şərait yaranırsa və bu halda ipoteka saxlayan, yəni bank ipotekanın vaxtından əvvəl xitamını tələb edə bilər və predmetin, obyektin, evin, mülkün hərada çıxarılmasını tələb edə bilər. Dostlar, vacib deyil ki, siz mütləq gözləyəsiniz, bu hərada çıxarılsın, ələvə xərçdə yaransın, nə bilim, icra məmurları bu işə qoşulsun, nə edəsin, müdaxilə eləsinlər. Nəki xanımın verdiyi sual çox lazımlı sualdır. Bunu biləsiniz. Mülkü məcəllənin 309.2-ci maddəsi əsasən ipoteka predmeti hərracdan kənar da satıla bilər. Bu tərəflərin razılığı ilə istənilən vaxt baş verə bilər. Yəni bankla borc alan vətəndaş borclu tərəfə oturub razılaşa bilərlər ki, mən borcumu ödəyə bilmirəm. Amma bu müqavilədə mümkün qədər şərtlər əhatəli yazılmalıdır ki, gələcəkdə problem olmasın. İngiltərədə mənim nəvələrim Jasmin, Laylə və Sunay mənə salam göndərirlər. Elə baba, it's Jasmin, Laylə və Sunay, we love you, I'm proud of you. Ay, mənim gözəl balalarım, mən də sizdən fəxr edirəm, mən də sizi çox sevirəm. Təşəkkürlər, Jasmin. Mən çox istəyirəm ki, mənim nəvələrim böyüyəndə, mənimki kimi hüquqşünas olsunlar, gəlib Azərbaycanda haqlarına vəkilli eləsinlər. Məni vəkil olmağa qoymurlar bu ölkədə, qızım. Amma siz böyüyüb, savadlı olanda, oxuyub qutarandan sonra Azərbaycanda hakimiyyət dəyişəcək, gözəl normal bir dövlət qurulacaq burada, hökumət qurulacaq, gəl burada işləyərsiniz. Onu bilin ki, bizim xalqımızın, rəsmi, layla, sunay, sizin xalqınızın müdafiəyə çox böyük ehtiyacı var, qızım. Bu cəmaatımızı, bu millətimizi bu hökumət istismar edir, haqları pozur. Bizim xalqın müdafiəçiyə ehtiyacı var, vəkilə ehtiyacı var. Yaxşı oxun, gəlin Azərbaycanda, mənimki kimi hüquqşünas olun və vəkil işləyimizdə mənim baralar. Gələcəyəm, gələcəyəm var, gələcəyəm, darıxmayın. Sonra icra ipoteka qoyulmuş mənzildə borclunun kirayəçi kimin qalması mümkündürmü? Aha, deməli, dostlar, bu da çox maraqlı sualdır. Bunu etibar soyadında belə qəlbə yazıbdır. Etibar adlı vətəndaş sual verir. Dostlar, diqqətlə fikir verin. Deməli, bizim mülkü məcəllənin tələblərinə görə bu ipoteka münasibətlərini nizamlayan normalar, səhv eləmirəmsə, mülkü məcəllənin 319.2-ci maddəsidir, 319-cu maddəsidir, onu dəqiqləşdirmək də olar. 319.2 Orada belə bir qayda nəzərdə tutulubdur. Hərada çıxarılmadan ipoteka qoyanla ipoteka saxlayan özləri razılaşıb mənzili bir başqasına sata bilərlər. O razılaşma müqaviləsində də dediyim kimi əhatəli olaraq bütün hüquq vəzifələr şərh olunmalı və orada belə bir şərt nəzərdə tutula bilər ki, evin, mülkiyyətin yeni alıcısı evi ipoteka qoyana, yəni evin əvvəki yəni sahibinə icarə vermək vəzifəsi daşıyır. Elə bu məsələ ilə bağlı, dostlar, mən bu günləri bir bankda oldum, Rabitə bankda, deyim. Son vaxtda tez banklara nümayəndə kimi atıb məhkəmələrə get, buraxmırlar deyə biz iş sahəmizi yönətmişik tamam müxtəlif istiqamətlərə. Deməli, Rabitə Bankda söhbət əsnasında belə bir məsələ müzakirə olundu ki, ev, borçlunun evi, o borcunu ödəyə bilmir, artıq məhkəmə qərarı ilə yönəldilibdir həmin o ipoteka predmetinə evə. Evdə bahalı evdir, lakin indi alıcı yoxdur ki, adam satsın, borcunu ödəsin, çox həvəslə də satmaq istəyir. Bax, belə bir təşkil elədi ki, biz evi keçirək bankın balansına, siz də orada bir may ayına qədər xüsus tələlik qalın, çalışın ki, evi satın, bizim hörmətimiz də bu olar, güzəşimiz bu olar, satın, müştəri tapın, bizim borcumuzu bağlayın. Eləcə də ondan sonra ən azı 3 il müddətinə qədər
orada icarəsi qala bilərsiniz. Əzizim vətənlər, hamı bilsin ki, baylara ev və ya sizin obyektlər lazım deyil. Başlara pul lazımdır. Çünki baylar pulu dövrüyə buraxmaqla, pulu kredi kimi vətəndaşlara, başqa şəxslərə verməklə pul qazanırlar. Bu gün yaranmış vəziyyət həm də baylarımızı çox böyük problemlərlə üzləz qoyur. Onu biləsiniz. Bank sisteminin çöyməsi Azərbaycan dövlətinin çöyməsi deməkdir. Ona görə də biz hamımız ləyaqətli və namuslu vətəndaşlar kimi çalışmalıyıq ki, baylara olan borcumuzu ödəyək. Nəyin bahasına olursa olsun, baylara xilas edək. Eləcə də mən buradan bankirlərimizə, bank sahiblərinə, o banklarda real o pul olan əsl sahiblərinə müraciət edirəm. Mən bunu nə xüsusi vurğuluyuram? Çünki mən bilirəm ki, Azərbaycanın bir çox banklarında olan pullar kişli pullardır. Korrupsiya və rüşvət nəticəsində əldə olunmuş pullardır. Kənar adamların pulları çox vaxt ora qoyulur. Sələmə buraxmaq üçün, aşağı faizlərlə də olsa, pullarının ölməməsi üçün, az da olsa artması üçün o adamların arasında deputatlar var, mən tanıdığım şəxsən adamlar var, nazirlər var, prokurorlar var, hakimlər var, iş adamları var. Bu texnika bank müdürsü olanda bilirsiniz də nələr üstü açıdır, nələr baş verdi orada. Ayrı adamlar öz pullarını gətirib bank vasitəsilə sələmə verilmişlər. Bunu hamı bilsin. Mən o pul sahiblərə müraciət edirəm. Əzizən vətənlər, bu vətən də bizimdir, bu banklar da bizimdir, bu vətəndaşlar da bizimdir. Bu vətəndaş olmasa, sizin bahilarınız fəaliyyə göstərə bilməyəcək. Bunu bilin. Siz puldan pul qazana bilməyəcəksiniz. Ona görə də, bizdə ki, mən vətəndaşlara müraciət edirəm ki, pul borçlarını ödəsinlər bahiləri xilas eləmək üçün, eləcə də banklarımız yaranmış vəziyyəti nəzərə alaraq. Nədir bu vəziyyət? Devalvasiya, inflyasiya, işsizlik, investisiya mühitinin korlanması, ölkədəki korrupsiya, rüşvətxoru və s. vətəndaşlarımızı çox çətin duruma salır. Vətəndaşlarımız özlərindən asılı olmayan səbəblərdən borclarını ödəyə bilmirlər. Ona görə də bu baş verən ziyanı mən sizdən çox xahiş edirəm. Bu bahilərimizin və pul sahiblərinin özlərinin xeyrinədir. İqtisadla gözəl başa düşülür ki, mən nə deyirəm. Bu ziyanı, bu problemlərin hamısını vətəndaşın çiyninə yükləmək, özünüzü batırmaq deməkdir. Çünki bu gün batan vətəndaş sabah sizin potensial müştərinizdir. Əgər o sabah olmayacaqsa, siz bu gün yox, sabah batacaqsınız, amma mütləq batacaqsınız, bunu bilin siz. Ona görə də mən bütün banklarımızın rəhbərlərinə xahiş edirəm. Vətəndaşlara güzəşt edin. Ziyanı ən azı deyək ki, o 0.78 qəpikdən sonra qalxan inflyasiya ki var, 1.70-75 qəpik və s. Heç olmasa bu qalxan fərqi yarı-yarı bölün vətəndaşlarına. Onların ana bördündən o faizləri güzəşt edin, silin, cərmələri silin. Ana faizdən də mən burada istəmirəm ad çəkəm, şəxsən mənim bəzi müştərilərim olubdur ki, bahilər, bəzi bahilər var. Çağırıb, ən azı 20% ana borçdan güzəşt eləməklə, amma bir şərtdən ki, qalan məbləb bir dəfə ödənməlidir. Borçları bağlayıblar. Ağıllı bankda belə hərəkət edir. Ağıllı vətəndaşlar da o bankların bu təklifini qəbul edirlər. 20% az pul deyək, yəni 100 min deyək ki, borcu var, onun 30 mini, 40 mini faiz və s. borçdur. Onun çıxdıla qaldı 70 min. 70 minin 20%-ində, yəni 14 mində tamam silir, bank güzəşt edir müştərisinə. Baxın siz, 70 mindən 14 minin silirlər, qalır 56 min. Bu hər tərəfə xeyirdir. Niyə bunu bank edir? Çünki bank başa düşür ki, bu gün o vətəndaşı xilas eləməsə, sabah o vətəndaşın hesabını pul qazana bilməyəcək. Ona görə də deməli, evləriniz satılan zaman vətəndaşlar bilsinlər, sizin ixtiyarınız var ki, bankla müqavilə bağlayasınız, evi kim alacaqsa, o adamın da üzərinə, bankın özünün də balansına keçəndə bankı artıq olur yeni mülkiyyətçi, bankla müqavilə bağlayıb ən azı 3 il həmin evdə kiraya qala bilərsiniz. Bu 3 il müddətində də çalışın ki, yaxşı müştəri tapın, evinizi normal qiymətə satıb, borcunuzu bağlayın, evi qaytarın öz mülkiyyətinizə,
yaxud da Allah'ın köməkliyinlə bir qapı açılar, narahat olmayın. Bütün bu pislikler, çətinlikləri də, yaxşılıqları da bizim üçün sınaq olaraq yaradan Allah-u Teala'dır. Hamımızı sınağa çəkir. Bankı da, sələm verəni də, vətəndaşı da, borçlunu hamını. Bu üçün müddətində ola bilsin ki, Allah mütləq sizə bir yol açar, pul tapıb, haradansa bir qazanc əldə edib, borcunuzu bağlayıb, evinizi xilas edə bilərsiniz. Bu hüququnuzdan istifadə edin demək istəyirəm. Sonra bir nəfər belə adını hərflərlə yazıb. Mən ümumiyyətlə çalışıram ki, real adı olmayan adamlara cavab verməyəm, təmas qurmayam, amma məcburam bu suallar bunun cavablarından, əziz həmvətənlər, siz də istifadə edə bilərsiniz deyə məcburam. Amma xahiş edirəm, hamı öz adı ilə yazsın. Nədən gizlənir, nədən qoruq, nədən çəkilir? Yoxsa adımızdan utanırıq ki, niyə adımız bizim qurbanlı əldir, vərədir. Anar bəy, salam. Axşamınız xeyir olsun. Axşamınız xeyir, Anur xanım. Siz deyəsən, bizim bütün söhbətlərimizi izləyirsiniz. İnanıram ki, faydası da olacaq. Bəxtiyar bəy, salam. Axşamınız xeyir olsun. Bütün Gəncəli qardaşlarımıza salam deyin. Nadir bəy, salam. Axşamınız xeyir. İbadət Hüseynov. Allah sizi və cümləmizi qorusun, hamımızı. Facebook user, Facebook istifadəsi. Təşəkkürlər, çox sağ olun. İndi bu adını hərflərlə, rəqəmlərlə yazan dostumuz sual verir ki, evimi girov qoymuşam, sabah tutma torpağıma da yönəldirə bilərmi? Sualı belə açıq geniş yazmıydı? Mən belə başa düşdüm ki, yəqin sizin eviniz olan başqa böyük torpaq sahəsi də var. Böyük torpaq sahəsi yerləşir. Evinizi girov qoymuşsunuz. Deməli, bilməyiniz lazımdır ki, dostlar, ipoteka müqaviləsinin məzmununa çox şey asılıdır. Niyə? Çünki o ipoteka müqaviləsində vacib olan məlumatlardan biri də ipoteka predimentinin özünün təsviridir. Məsələn, 3 otaqlı ümumi sahəsi bu qədər olan, filan torpaq sahəsində, filan ümumanda yerləşən mənzil və ev. Bunu o qədər dəqiq təsvir etmək lazımdır ki, sabah mübahisə yarananda həmin dostumuzun dediyi kimi ipoteka predmetində tutma yönələndə bilinsin ki, yönəlməli olan əmlak nədir? Ev və onun yerləşdiyi 6-10 sot torpaq, yoxsa ev 1-2 sot torpaq. Və yaxud evin elə özünün yerləşdiyi və oturduğu torpaq sahəsi. Bu baxımdan qanunverici belə şərt verir ki, əgər evə tutma yönəlirsə, həm də o evin yerləşdiyi torpağa tutma yönəlir. Bu belə başa düşülməlidir. Amma burada bir incə məsələ var, istəyirəm onu da biləsiniz. Bu barədə səhv edəmirəmizdə əvvəlki söhbətlərimizdə mən demişəm. Bir var, evə, mənzilə xidmət edən zəruri torpaq sahəsi. Bir də var, evin oturduğu, onun istifadəsində olan ümumi torpaq sahəsi. Nədir o zəruri sahə? Əgər ipoteka müqaviləsində mən dediyim qaydada torpaq tam təsvir olunmayıbsa, ipoteka predimentinin yerləşdiyi torpağın sahəsi və yaxud da sabah gələcəkdə öhdənin icrası üçün o tutmanın yönəldilməsi, yönəldiləcəyi o torpaq ev və onun yer torpaq sahəsi dəqiq göstərilməyibsə, onda tutma yalnız evə və ona xidmət üçün zəruri olan torpaq sahəsində yönəldilə bilər. Nədir o zəruri sahə? Həmin evin oturduğu, divarlan oturduğu yer. Bizə şimdi Sovetski evlər çökəndə o evin oturduğu yer hesablanıb zamanı pulu verilməlidir. İstər içə yaşayış sahəsini ölçməklə olmaz. Dövlət ehtiyaclarının torpaqların evlərinin alınması, daşınmaz əmək alınması. Bilin, ölçü tamam başqa bir qaydada aparılır. Deyək ki, yeni mənzil almışsınız, dövlət rejestr xidmətində qeydə alanda isə o başqa bir aparılır. Orada çünki yaşayış sahəsi hesablanır. Yaşayış sahəsi. Evin divarı istər içə. Amma daşınmaz əmlakın dövlət torpaqların dövlət ehtiyacları üçün alınması qaydasında ölçmə aparanda. Bunun üçün
bizim Əmlak Komitəsinin xüsusi texniki deməli təlimatı var. O çöldən çörapa hesablanmalıdır. Niyə? Çünki ev alınır, evin altındakı torpaqda alınır, o evin oturu torpaqda mülkiyyətçiyə məxsus. Bu baxımdan dostlar çalışın ki ipoteka müqaviləsini tərtib edəndə məzmuna diqqətə fikir verin. Belə bir hadisə Xaçmazda olmuşdu. Bir 5-6 ay bundan qabaq mən məşhur oldum. Bankla müqavilə bağlanıbdı. Müqavilədə yazılıbdı ki, filan torpaqda yerləşən, deməli 10 sot torpaqdır. Filan torpaqda yerləşən 2 otaqlı ev. Adam borcunu ödəyə bilmədi. Məhkəmə qətnamə qəbul elədi. Yönəldildi ipoteka predmetinə. İcraçı gəlib baxa görür ki, torpaq var, amma ev zadı yoxdur burada. O iki otaqlı deyilən ev yoxdur. Yerində böyük bir çayxana var yolun kənarında. Bu böyük mübahisə yarandı, icrası mümkün olmadı. Yenidən məhkəmə müraciət olundu və s. və s. Təbii ki, belə hallarda bəzi bank işçilərinin saxtakarlığından söhbət gedir. Rüşvət alıb belə pul vermək üçün vətəndaşa belə saxta sənədlərlə iş görürlər. Yəni buna yol verməyərlər. İstə bank əməkdaşları, istə vətəndaşlar. Amma hər halda o məsələdə aydın oldu ki, ipotekanın yönəldiləsi, ipoteka hüququ üzrə o yönəldilən əmlak heç də 10 sot torpaq deyil. Həmin o iki otaqlı evdir, bir də onun qabağında bir sot cəmi torpaqdır. Niyə? Çünki ipoteka müqabiləsində ipoteka predmeti mən dediyim qaydada dəqiq təsir olunmamışdı. Onda da məcbursan ki, o zəruri istifadə üçün nəzərdə tutulan torpağa yönəldəsən, evə yönəldəsən. Fəridə xanım yazır ki, atam mənim xəbərim olmadan evi girov qoyub. Məni də evdən çıxara bilərlərmi? Əvvəla mən bütün dostlarımızdan, əzizən vətənlər, sizlərdən ricam, xahişim odur ki, heç bir vaxt belə saxtakarlığa getməyin. Mən bilirəm, indi elə bir çətin zamanadır ki, elə bir ağır vaxtdır ki, hamıya pul lazımdır, boş lazımdır, əlbi yanında hamı istəyir, pul götürə. Mən sual tam oxumadım. Bu qız burada xanım yazır ki, mən xaricdə olmuşam, nə bilim oxumağa getmişəm, nə eləmişəm, gəlmişəm ki, belə bir problem var. Burada mənim doğulmuşam bu evdə, istifadə hüququm var və s. Atam mənim xaricdə olmağımdan istifadə edərək mənim razım ala bilməyib, gedib belə bir hərəkət edibdir. Atamla da mübahisə eləmək istəmirəm. Atama da ağ olmaq mənə ağır gəlir, amma böyük problem yaşamaqdayıq. Qızım, sizin hüququnuz var ki, həmin ipoteka müqaviləsinin etibarsız sayılması üçün məhkəməyə müraciət edəsiniz. Niyə? Ona görə ki, mənzil ev ipoteka qoyulanda orada yaşayış hüququ olan adamlar hamısı razılıq verməlidirlər. Əgər belə bir razılıq yoxdursa, həmin ev və ya mənzil ipoteka qoyula bilməz. Xüsusilə də son vaxtlar rastlaşırıq, arvadın həyat yoldaşı xəbər olmadan hər tərəfindən evin aparıb satırması, ipoteka qoyması və s. Saxta sənədlərlə. Qətiyyən belə işlə getmək olmaz. Bu, Allaha da xoş getmənə əməldir. Qanun tərəfindən də həm cəzalandırıla bilər saxta sənədlərə görə, həm də onsuz da gec-tez belə müqavilələr etibarsız ayrılacaq və nəticədə də əzab çəkən, əziyyət çəkən bu saxtakarlıqlar elənli olacaqlar. Qızım, siz narahat olmayın. Mütləq bir savadlı, satılmayan, mən bunu tez-tez vurğuluyuram belə. Çünki Azərbaycanda vəkillərin çox hissəsi qarış tərəfdən 100 manat, 100 manat artıq almaqla mövqeyini dəyişir. Bu barədə çox faktlar var, cəzalandırılan vəkillər də var. Çalışın ki, tanıdığınız, etibar etdiyiniz namuslu bir hüquqşünasın köməyinə istifadə edəsiniz. Dərhal məhkəmə müraciət edin və həmin ipoteka müqaviləsinin etibarsızlığını tələb edin. Mən keçən söhbətimizdə Ali Məhkəmənin hakimi Əli Rüstəmovun bir məhkəmə işini misal gətirmişdim. Tərəf məsələn, belə əsaslarla müraciət eləmişdi məhkəməyə ki, ipoteka müqaviləsi etibarsız sayılmalıdır. Əli Rüstəmov Ali Məhkəmədə bu qanunsuz qətnamələri qüvvədə saxlamaqla belə bir argument gətirdilər ki, sən demə kredit müqaviləsi, əsas müqavilə qüvvədə ikən güya ipoteka müqaviləsini müstəqil olaraq mübahisələndirmək olmaz. Bu tamamilə yanlış mövqedir. Qanunsuz bu qərar qəbul olundu Ali Məhkəmədə. Qanunda birbaşa yazılıbdır.
açıp okuyabilirler. İpotek hakkında kanunda sahip edemez 10. madde hemen içinde ve şerhlerinde dediğim ipoteka müqaviləsi ayrılıqda da etibar sayılabilir. Əsas öhdəlik müqaviləsi, yani kredi müqaviləsi etibarsız sayılanda bir bakın. Etibarsız sayılanda ve ləğv ediləndə ipoteka müqaviləsi de etibar sayılır. Ona təsir edir yani. Çünkü törəmə müqavilədir. O ipoteka müqaviləsi. Ama ipoteka müqaviləsi etibar sayılanda əsas müqavilə etibar sayılmır. Öyle qüvvəsində kalır. Bir bakın, təkrar edirəm. Qanunda açıq yazır ki, ipoteka müqaviləsi etibarsız sayıldığı halda bu əsas öhdəlik müqaviləsinə təsir eləmir. Yəni onu avtomatik olaraq etibarsız eləmir. Amma əsas müqavilə, yəni kredi müqaviləsi. Baxdan deyək ki, mən borc götürmüşəm. Qardaşım deyək, qoymuşam ipotekiya. Qardaşımın evini ipoteka qoyanda övladını gizlətmişəm. Saxta sənəd almışam, nə etmişəm? İndi üstü açılıbdır. Ailə üzvü verir məhkəmə ipoteka müqaviləsinin etibarsızlığını tələb edir. Bu müstəqil bir işdir. Mənim ipoteka kredi müqaviləmdən asılı olmayaraq o ipoteka müqaviləsi mübahisələndirilə bilər və nəticədə həmin müqavilə, ipoteka müqaviləsi etibarsız sayılacağı halda mənim öhdəliyimə o təsir eləməz. Amma kredi müqaviləsi etibarsız sayılsa, onunla bağlı bağlanan bütün ipoteka müqavilələri də etibar sayılır olacaqdır. Bunu da bilmənizi istəyirəm. Cəfər Quliyev yazır ki, mən bir nəfərdən ev almışam. Sonra bilmişəm ki, ev bankda ipotekadadır. Bank evi məndən ala bilərmi? Bu məsələ biraz ciddi məsələdir. Həm də çox ciddi məsələdir. Niyə ciddi məsələdir? Çünki bəzi məsələlərdə dostlar, hakimlər arasında fikir ayrılığı var. Hüquqşünaslar arasında fikir ayrılığı var. Hələ də o fikir ayrılığı davam eləməkdədir. Vicdanlı alıcı, vicdansız alıcı və vicdanlı alıcı da əmlakın qalıb qalmaması ilə bağlı mən bunu deyirəm. Yəni hüquqşünaslar mənə gözə başa düşürlər. Vicdanlı alıcı kimə deyirlər? Vicdansız alıcı kimə deyirlər? Bu vicdanlı vicdansız sözünü dostlar, siz sözün müstəqim mənasına başa düşmüyün. O bir vətəndaşı təhqir edəndə o vicdansızsa deyir, o vicdandan söhbət getmir. Bir dəfə məhkəmə prosesində mən qarşı tərəfə siz vicdansız ağzı kimi səhv eləmişsiniz deyəndə mən dönüb təhqir elədik ki, vicdansız sən nə bilim, nədir, bir söyledi, mən bir yapı elədi. Hakim yarım saat vaxt başa salmış ya bana, vicdansız sözü bu hüquqi termindir. Qanunda işlənəndir. Yəni ki, sən bilə-bilə ki, bunu almaq olmaz almışsan, ona görə sənə vicdan sağlık deyirlər. Yoxsa demir, o deyir ki, sənə demir ki, sənə ümumiyyətlə vicdanın yoxdur. Deməli, Azan Qoy, məsələ belədir. Vəziyyət beləmsidir. Əgər siz o evi alanda bilmişsinizsə ki, hansısa bir saxta sənət var, qanunsuz yollar mı isə satırlar, mütləq o sizdən alınacaq. Niyə? Bank verir məhkəməyə həmin o alıq-satıq müqaviləsini etibarsız saydıracaqlar və o ipoteka predmeti geri qayıdacaq. Əgər sizin vicdansız alıcı olduğunu sübut olunacaqsa. Yoxsa əgər vicdanlı alıcısınızsa ona nə baş verəcək? O problem bundadır. Bunu hamı bilsin. Bir dəfə demişəm söhbətlərimizdə, bir 10-15 il bundan öncə Ali Məhkəmənin hakimi Vafəddin İbayev cənabları bir işə baxırdı. Məqsəd Məmmədovun işi ilə bağlı bir işə baxırdı. Orada belə bir hadisə baş vermişdi. Məqsəd Məmmədov gedir xaricə, Almaniyaya. Burada bir yaxın qohumuna evini tapşırır. O qohum da gözünə dönülüyüm. Gedir, saxta bir etibarnamə çıxardır. Məqsəd Məmmədov xəbər olmadan. Bir saxta etibarnamə çıxardır. O etibarnamənin evi satır bir vətəndaşa. Alan vətəndaş. Gedib yoxlamayıb ki, bu ev kimindir, satılmaq fikri var, yoxsa onun satıcısı ilə telefonla da əlaqə saxlamayıb. Yəni işin mahiyyətindən aydın olurdu ki, bu vicdansız alıcıdır. Buna vicdanlı alıcı deyə bilməzsən. Amma Vafədin İbayev cənabları həmin adamı vicdanlı alıcı kimi tanıdı və belə bir qərar qəbul etdi ki, əgər alıcı vicdanlı alıcıdırsa,
əmlakı ondan geri tələb etmək olmaz. Bir baxın, bu məsələ çox ciddi məsələdir. Hüquqşünaslar arasında çox ciddi de fikir ayrılığı var. İndi mən deyəcəyəm, Vafadi Nibayevin öz başına bu oyun gəlsəydi, necə qərar verərdi? Vafadi Nibayev dünyanı o duyandırardı. Amma o vaxt hansısa səbəblərdən belə bir qərar qəbul elədi. Və bu gün də gah belə, gah tərsində qərarlar qəbul olunur məhkəmələrdə. Bu məsələ ilə bağlı vahid məhkəmə təcrübəsi yoxdur. Bu da o deməkdir ki, ölkədə ədalət yoxdur. Qanun qarşısında insanlar bərabər deyillər. Kim pul verir adamı var, vicdanın adı kimin əmlakı özündə saxlayır və yaxud da tərsinə. İndi baxın, Vafədin İbayev qərar verdi ki, o vicdanı alıcı olduğuna görə ev qalmalıdır axırıncı alıcıya. Bəs o da soruşur, vay Vafədin İbayev. Necə olur ki, təzə mənzillərdə, binalarda, təzə mənzillər satılır biri beş adama, məhkəmələr də onu gah verir birinci adama, ya üçüncü adama, ya beşinci adama, ya da sonuncu adama. Axı sonuncu alan adam vicdanını alacaq sizin məntiqinizlə. Və necə olur ki, bu yeni mənzillər iş mübahisələr obyekti olanda, bu işlərə baxanda Azərbaycan məhkəmələri siz deyən kimi bir mənalı olaraq mənzili sonuncu arzı, vicdanı arzı deyə ona saxlamırlar. Niyə? Budur mu qanun? Budur mu ədalət? Budur mu qanun qarşısında bərabərlik? Dostlar, mən Vafadi Nibayevin evini, siz de bilirsiniz da, Azərbaycan hakimlerinin evleri çok bahalı evler olur. Adi evler değil, müşteriler de maşallah boldu. Bak merakçı 2025 var maaş aldılar. Evlerin kıymeti milyondan ölçülür. Mən bu Vafadi Nibayevin evini saxta bir senedle sizlerden birine satsam, mesela 50 bin manat. 5 milyonluk evdi, sattım 50 bin manat da çıktım aradan. O ev size kalmalıdır. Yoksa Vafadi Nibayev eve geri kaytarılmalıdır. Size kalacak halda ev Vafadi Nibayev'in hüquqi mövqeyine göre Vafadi Nibayev menden talep edilmelidir ona vurduğu ziyanı. Ben de Akagorgun biri ve avararım biri aldım, sattım, dara olan çıktım aradan, o 50 binle kaçladım gitti. Şimdi Vafadi Nibayev siz menden o evinizi nece alabileceksiniz? Bu ədalətlidir mi? Ona görə də bu məsələ ilə bağlı Ali Məhkəmə öz mövqeyini dəqiqləşdirməlidir. Çox böyük problem var ölkədə bununla bağlı. Xüsusilə də son vaxtlar bu yeni binalardan alınan mənzillər. Dostlar, möhtərəm hakimlər, burada bir məlumatı mən istəyirəm hamının diqqətinə çatdıram, hamı bilsin. Azərbaycanda çox murdar dələduzlar əmələ gəlib. Deməli, buna neynirlər? Sən evi almışsan təzə binadan. Bir de baksa 3 ildən, 5 ildən sonra adam peyda olur. 8 ildən sonra adam peyda olur ki, sən demə bu evi bu alıb məndən qabaq. Bu necə ola bilər? Bu 5-8 ildə bir dəfədə mənzilə ayaq qoymayan, buranı təmir eləməyən, nə bunun qapısı dəyişməyən, üstündə bir telefon yazmayan adam necə ola bilər ki, vicdanlı adam olsun. Nəinki alıcı, vicdanlı insan olsun. Birisi nə baş verir? Bu mənzil satanlara burada çox böyük bir dələduzlar var. Arxa tarix edən adamlara yazır bir dənə müqavilə verir. Sağla səni məhkəmələrə. İnanın ki, bəlkə də hakimlərlə də albirdilər bu adamlar ki, sizə iş verin. Və başlayırlar tərəflər həmin o yazıq aradığını, həqiqi aradığını məhkəmələrdə söndürmək və süd sağan maşın kimi fış birinci instansiya məhkəməsi 3000, 5000. Apellyasiya məhkəməsi 3000, 5000. Ali məhkəmə 5000, 10000. Bir de baksan ki, tutaranda mənzilin yarı qiyməti gedib rüşvətə. Budur Azərbaycan. Ama qanunda birbaşa yazılsa bu deyilən qayda ki, sonuncu alıcı, vicdanı alıcıdan əmlak geri qaytara bilməz, biter. Hamı da bilər öz işini. Hakimler de bu məsələdən korrupsiya mənbəyi kimi istifadə edə bilməzlər. Ama nedense, nedense ben bilirim nedense, siz de bilirsiniz. Qanunverici susur. Elə məsələləri, elə faymurov gelir ki qanunda, lazım gələndə rüşvət qopardıra bilsin, onun da adı korrupsiyalaşmış qanundur. Bak, bu məsələdə korrupsiya deməli qanunun özündə var, bətnində var. Mülki məcəllənin 157-ci maddəsi var.
O vicdanın arzı məsələsi orada tutur nəzərdə. Mülkiyyətin hüquqlarının müdafiəsi ilə bağlı maddədir o. Orada yazılır ki, deyək, adam mülkiyyəti vicdanı arzıdırsa, nə bilim, aldığı malın bəhrilənə bilər, neynə bilər, əmlakı qaytara bilər, qaytara bilməz. Amma açıq yazılmır ki, alınan əmlak geri qaytarılmalı. Və ya da qaytarılmamalı. Mənim üçün bir Azərbaycan vətəndaşı kimi heç bir fərqi yoxdur. Qaytarılabilir ya qaytarılmalıdır ya qaytarılmamalıdır. Önemli olan odur ki, qanun bunu dəqiq yazsın, aydın yazsın, hamı bunu bilsin. Vatandaş bilsin ki, bu halda evvelden çıxacaq və ya çıxmayacaq. Və o yazılı qanunlara uyğun hərəkət edəsin. İbayevlərin şəxsi maraqlarına görə yox. Qanun İbayevlərin şəxsi maraqlarına görə tətbiq olunmamalıdır. Şəxsi maraq deyəndə mən tək rüşvət tutmama nəzərdə. Mən demirəm ki, İbayev rüşvət alıb. Yox. Şəxsi maraq ya ən azı şəxsi düşüncəsinə görə. Hüquqşünaslar, mən belə düşünürəm, məşhur bir söz var, deyir, neçə hüquqşünas var, o boyda da müxtəlif rəy var. Qətiyyən, belə olmamalıdır. Elə məsələlər var ki, orada dəqiq mövqe olmalıdır. Bak, demokratiyadır, nə bilim, nədir, deyə, söz azaltıq deyə, mən ağzı belə danışa bilmərəm və ya mən əks fikir deyə bilmərəm. Çünki elə məsələlər var ki, orada əks fikir yoxdur. Deyə bilmərəm, qatıq qaradı, ağdı, qatıq ağdı və sonra. Bak, bir dur, indi demokratiya xatirində, mən orucuna göstərim qatı qara deyəcək. O demək deyir ki, o haqlıdır. Demokratiya, söz azadlığı başqa şeydir. Onun yeri başqadır. Qanun qarşısında bərabərlik başqadır. Qanunlar elə tətbiq olunmalı, elə yazılmalıdır ki, dostlar, əziz həmvətənlər, ay hörmətli hakimlər, bu millətə yazığınız yazın. İnsafınız olsun. Alın, ne biraz az alın. İnsafla alın. Mən demirəm almayın. Çünki mən desəm də söz baxan deyilsiniz ki. Şimdi mən sözümü oxa. Heç kəs. Siz buna bəhədiş eləmişsiniz. Bu xəstəlikdir. O yer gəlmişsən bir şey deyim. Bir tane dostlar məndən soruşurlar ki, bu rüşvət xorunla əxlaqsızlığın səbəbi nədir? Dedim, bəs siz de səbəbi nədir? Bəs siz deyin, mən soru deyim. Dostlarımızdan biri dedi ki, əxlaqsızlığın səbəbi ehtiyacdır. Amma bu rüşvətin səbəbini bilmirəm. Bəlkə o da ehtiyacdır. Nə bilim, ölkədə deyim, normal dövlət yoxdur, cəmaat yaxşı kazanmır. Qətiyyən belə deyil. Hər ikisi mənəviyyatsızlıqla bağlıdır. Dostlar, hamımız bilsin. Əxlaqsızlıq da mənəviyyatsızlıqla bağlıdır, rüşvət de. Bəyəm İtaliyanın baş naziri, nə bilim, Yaponiyanın baş naziri ehtiyac içindədir ki, rüşvət alırlar. Azərbaycan nazirləri, rəhbərləri ehtiyac içindədirlər, kasıblar deyə rüşvət alırlar. Yox, bu mənəviyyat məsələsidir. Əxlaqsızlıq mənəviyyat məsələsidir. Belə olmasaydı, demişdim bir dəfə, təkrar edirəm. İki dünya müharibəsi dövründə, ondan sonraki kütləvi, qorxulu aclıqlar zamanında bizim analarımız hamımız əxlaqsız olmalı idilər. Amma əksinə Azərbaycan qadını öz namusu ilə, əxlaqı ilə dünya qadınları arasında özünə məxsus şərəfli yer tutur. Nə qədər zülmə düşdülərsə, nə qədər aclıq, yoxsulluq, çətinlik gördülərsə, bir o qədər də namusları ilə fərqlənməyə çalışdılar. Bir saçın ağ, bir saçın qara örüyüb, adi su içməkdən özləri barlarından çöldən yığmadığı o göy otları qaynadıb barlarını saxladılar ki, acından ölməsinlər. Uşağın mədəsi boş qalmasın. Mən özüm bu həmin aclığın ilkin mərhələdə körpə uşaq olmuşam, yaddaşımda qalıb o şeylər. Anamın qazana atdığı otları görmüşəm mən. Amma heç bir əxlaqsız olmuyor. Əxlaqsızlıq və rüşvət mənəviyyatsızlıq məsələsidir. Yoxsa ölkədə hamı Amerika'da yaşasa heç bir problem olmaz. Heç bir problem. Problem ondadır ki, hakim alır rüşvət, nazir alır rüşvət, prokuror rüşvət, o qədər zəhməsi gəlir əldə edir ki, bazara gedəndə bazardakı malın qiymətini soruşmur. O neçədir? Falan qədər. 15 kilo, 2 tay, 3 tay, 5 yeşik. Adam var ki, evində Allah üç qulluqsuz saxlayır. Öz cəmdə bir qara qəpə dəyməz. Buraxsa o cəmiyyət içərisində dostlar, adamlığın sübut edə bilməz. Səviyyəsi biridir. Amma bu rejim elə bir şərait yaradıb ki, adam evində Allah üç qulluqsuz saxlayır. Hər həftə 500-600 maaş verir. Bu adamın pul hesabı yoxdur. Adam öz sərvətinin məbləğini bilmir. Ona görə Azərbaycanda qiymət qalxır.
kasplaşır, varla daha da varlaşır vesaire. Ona göre de bu vicdanlı arzu meselesinde mütləq Ali Məhkəmə elə ən yaxşı olacaq qanunverici özü, parlament bu dəqiq mövqe müəyyənləşdirsin. Belə olan halda əmlak geri qaytarmalı yoxsa yox. Vafadi İbayevin qərarından yox. Qanunla bu həll olmalı. Məsləhət və salam, axşamınız xeyir olsun. Xasilə xanım, salam. Elşad bəy, mənim məqsədim axşamı xeyir. Hakimləri tənqid eləmək deyil. Mən olan real vəziyyəti deyirəm. Qamusa bəy, salam, axşamınız xeyir olsun. Rəhilə Tağıyev çox gözəl qiymət yazır. Yazır ki, bu pulizm pulizm xəstəliyidir və şərəfsizlərin yoluxduğu xəstəliyidir. Çox gözəl diaqnoz qoyub Rəhilə xanım. Halal olsun. Abid ağa salam. Deməli bir fikir verin. Rəhilə xanım o qədər gözəl diaqnoz qoydu ki, pulizm. Adamın milyon dənə pulu var, adam yenə rüşvət alır. Adam yenə alçaqlıq edir. Adam yenə insanları süründürür. Təsəvvür edin, bu pulizm xəstəliyidir, qorxu xəstəliyidir. Hər halda biz çalışaq hamımız təşrif edək. Yeri düşəndə mən burada gənc hüquqşünas dostlarımıza müraciət edirəm. Bu məsələni tez-tez qaldırmaq lazım məhkəmələrdə ki, bu vicdanı arazı kimdir? Bu vicdanı arazı əmlakı hər bir halda mı saxlamalıdır özündə? Bayaq mən dedim, Vahfəddin İbayevin 1 milyon dollarlı obyektlərin evlərindən birini mən satdım 100 binə bir vətəndaşa saxta sənədlə. O adam da dedi ki, mən bilmirdim ki, bu saxta sənəddir. Mən nə bilim etibarına saxtadır yoxsa yox. Baxıram ki, etibarına da tərs olsun. Peçatı var, ştampı var, imza var vesaire. Mən gedib onu yoxlayan deyilim, ekspert deyiləm ki. Mən də gittim aldım, mən vicdanı arzıyam. Vafadın İbayev evi mənə qalmalı. 1 milyonluq evi satmışam 100 minə. Və yaxud da satmışam 1 milyona. Amma o evin İbayev üçün başqa bir mənəvi dəyəri var. Və yaxud da İbayevin yazdığı bir ev var. Bir baxın. Bir ev var. Getmişdi Almaniya, o Məqsəd Məmməd kimi. O evi mən satmışam. Cəbimlərdə qalacaq o. O məndən pul alana qədər ömrü çürüyüb ölk edəcək. Belə qanun olmaz ki. Belə qanun ola bilməz. Bəli, dövriyyənin təhlükəsizliyi prinsipi var. Amma bütün bunları elə eləmək lazımdır ki, qanun açıq yazılsın, hamı qanunu bilsin, qanun qarşısında hamı bərabər olsun və bu bərabəri təmin olunsun. Sonra yəni mən bu sualı belə yekunlaşdırırım ki, əgər məhkəmə qaydasında sizin vicdanlı alıcı olmadığını sübut olunsa, məhkəmə müraciət edib alıcı müqaviləsini etibar saydıracaqdır. Yox, əgər siz vicdanlı alıcısınızsa narahat olmayın. Qanunla bugün Vafəddin İbayevin hüquqi mövqeyinə görə o evi sizdən heç kim ala bilməz. O ipoteka olsa da olmasa da dəxli yox. Növbəti bir sual var. Yazır ki, Sovetskidəki evi banka girov qoymuşam. İndi söküntüyə düşüb. Mənə pul veriləcəkmi? Təbii ki, bu qanunverici bu məsələləri də nizama salır. Əgər ipoteka qoyulan ev dövlət ehtiyacları üçün geri alınırsa, bu zaman sizə, yəni mülkiyyətçiyə ödəniləcək məbləğ o ipoteka hüququna görə mütləq banka ödənilir. Bunu biləsiniz. Oradan artıq qalan pulsuzlar qaytarılacaqdır. Və yaxud da sizin eviniz bir başqa bu sualla bağlı onu deyim ki, ola bilər kiminsə evi məhkəmə qaydasında müsadirə olunsun. İndi əsası varlanmaya görə mi, hazır cinayətin prizməsi olduğuna görə mi və s. Belə hallarda da yenə də o müsadirə olunanda ilk növbədə ipoteka saxlayanın o haqqı ödənilir. Bankın belediye borcu ödənilir. Qalan məsələlər qanunda nəzərdə tutulan qayda bölüşdürülür. Bunu da icra edir məhkəmə icraçıları. Birinci ipoteka saxlayanın, ondan sonra başqa ipoteka saxlayan var ki, o sonrakı ipoteka saxlayan deyirlər. Onunki ödənilir. Zərər vurmalar, aliment və s. borclar aciz olaraq ödənilir. Ağa Musa Şərifov yazır ki, qanunların diktaturası vacibdir. Qanun hamı üçün eyni olmalıdır. Kimliyindən, vəzifəsindən asılı olmalıdır. Təbii, Ağa Musa bəy, bizim dövlətin ən böyük problemi budur. Ən böyük problemi budur.
Qanun qarşısında insanlar bərabər deyil. Nəinki bərabər deyil. Həyasızcasına qeyri-bərabərlik var ölkədə. Siz baxın, Azərbaycan Xalq Cəbhəsi sədrinin mavini gözəl bayramını həbs olunur. Nəyə görə? Güya bu xanım keçəndə xəstə, özdə macəra qaydı Gürcistanına. Güya bu adam üstündə 10 min dollar pul keçirib. Əvvəla bu pulu Azərbaycana gətirib. Xarici aparmamış ki. Əgər doğrudan o öz buludursa. İkincisi də bu hərəkətə görə bu xanıma 3-4 il iş vermək. Milyonlar və milyardlar oğurlayanları yiyənləri şərəf nişanı orada edən təltif eləmək. Mən bunu atıb buram, sadəcə olaraq qorxuram ki ağzından bir ədəb söz çıxar, kömür ifadə çıxar. Bu hərəkətin adını mən qoya bilmirəm, Azərbaycan dilini söz tapmıram. Necə olur ki, gözəl bayramını həbs olunur? 10 min manata görə. Milyonlar oğurlayan, deputat mandat satan binamuslu adamlar eşdə gəzirlər, vəzifədə fırlanırlar. Necə olur bu? Nə təhər olmuş şeylər? Bu necə dövlətdir? Necə olaraq eyni vəziyyətdə olan bir adama 5 il verirlər, birinə 15 il verirlər. Hadi Talib Bağırzadiyə, nə bilim 18-20 iş verənlər düşünmürlər ki, neyin illər? Bu hökmü sıxayan hakimdə anlamadan ki, günləri bir gələcək. Bu qisas onların nəvələrindən uzaq alınacaq. Heç kəs hesab eləməsin ki, qisasdan geri qalacaq. Xilas olacaq, kənar qalacaq, qətiyyən. Heç kəs. Siz bugün bizi öldürə bilərsiniz, bizi həbs edə bilərsiniz. Geç, tez, ilahi ədalət qalib gələcək. Buna hamı arxayın olsun. Hakimlər bunu bilsinlər. Yuxarıda mənə dedilər deyə, mən bunu eləməyə məcbur oldum. Bu argument deyil. Bu argument deyil. Bu müdafiə üçün, bəraat üçün kifayət deyil. Namusun varsa, istefa ver, işləmə, çıx get. Mən hakim deyiləm, ölürəm acım. Ya milyonlarla 10 milyon Azərbaycan vətəndaşı hakim deyil, binamusluq eləmir, tapşıq yerinə yetirmir, tapşıq onun evini yıxmır, balasının başını kəsmir, ölür. Nə olur ki? Yaşamırad insanlar. Siz də işləməyin. Tabi olmayın, işdən çıxın. Tabi olmayın. Qanunsuzluğa tabi olmayın. Vətən sizin vətəninizdir. Bu gəmi Azərbaycan gəmisi sizin otduğunuz gəmidir. Bunun dibini belə vəhşi dərsində deyişib batırmayın. Siz də batacaqsınız. Mən batanda mənim 10 manatlıq evim batacaq. Sən batanda batacaqsan 1000 manatlıq evin. Sənin milyonların batacaq. Mən cəhənnəmə batsın deyə bilərəm. Çünki artıq bezmişəm. 9 milyon əhali bu dəqiqə. Bezib. 9 milyon insan bəlkə də daha çox. Həyatından bezib. Əşid cəhənnəm olsun deyib hər şeyə gedər. Və hər şeyə razıq verir. Amma sizlər bunu elə bilməzsiniz. Çünki sizin itirəcəyiniz çox şey var. Ona görə də ağamızda bəlkə çox haqlı deyil. Qanunların aliliyini, qanunların şahlığını təmin eləmək lazımdır. Əks təqdirdə ölkədə ədalət olmaz. Ədalət olmayan dövləti isə duruş gətirə bilməz. İnanın mənə, keçdir, dağılacaq. Bu mizan, bu tərəzi dağılacaq 100%. Belə mümkün deyil. Mən şəxsən bir vətəndaş kimi ən ağır diktaturada da qanun qarşısında bərabərlik varsa yaşamağa hazıram. Amma bu iyrənc hakimiyyətin qanunları qarşısında da vətəndaşlar bərabər deyil. Eynə məli törədən adamlara birdə 3 il, birdə 15 iş verirlər. Belə ola bilməz. Və bu hakimiyyət, dostlar, bu murdarsılıq ona görə qəsdən edir ki, cəmaata bilsin nə deyirlər? Cəmaata meydan oxuyurlar. O xof mexanizmini daha dərinləşdirmək üçün bu bir siyasətdir. Yəni, deyil, mən belə eləyirəm. Bax, budur. Bax, buna sən tabi olmalısın. Mən istəsən bunu belə eləyərəm. Və eləyirəm. Bax, budur. Olaha, Azərbaycan xalqı ilə sizlə mədəni insan kimi, normal insan kimi rəftar eləmirlər. Bunlar siz insan saymırlar ki. Bunlar siz insan saymırlar. Başa düşün siz. Ona görə belə davranırlar. Qadınlara qarşı belə əxlaqsız, namusuzcasına qərarlar qəbul edirlər. Günahsız adamları heç nədən tutub. Dünən bir nəfər yoldaşla söhbət edirdim. Heykəlin yanından keçirdim. Bu Elin Sarayın yanındakı Heydər Əliyev heykəli var. Birdən yadıma düşdü. Dedim, bu heykəlin üstünə yazmışdı uşaqlar qul bayramı. Dedi, hə.
Ve yanımızdan kesen bir nurani kadın ayak saxladı. Neredeyse yakışırdı. Dedi, ey bala, bizim bu prezidente məsləhət verenin daş başına. Dedim, hala niye? Dedi, o uşağı tutmağa əvəzinə prezident onları kabul etsəydi. Prezident aparatında. Kadının, ahıl kadının verdiği sözü bakın. Ha, təşkilat bakın. Onları kabul etsəydi. Onların tanış olsaydı. Onları kucaklayıp başını sıxarlasaydı. Onlara kəmi xoş söz deyip. Ayıp olsun. Siz mənə sevmə bilərsiniz. Siz mənə narazı qala bilərsiniz. Ama bu bir tarixi abidədir bu. Bu heykəldir bu. Bu canlı deyil. Bunu belə yazmanız yaxşı deyil. Mən sizi bağışlayıram. Allah sizi bağışlasın desəydi. Prezidentin hörməti bir on qalxardı. Nə ki nikahla. Uşaqla deyil. Ne inəmişlər ki? Onlara obudiş verirlər. Bunu deyir 75-80 yaşlı qoca qadın. Bizim bu hörmətli cənab prezidentimizə məsləhət verən, yol göstərən adamlar ağlı yerindədir mi? Bura nə fikirləşirlər? Cavan uşaqdır, etiraz edib, həmin uşaq o cəsarət cəhdi olan uşaq, heç kəs unutmasın. Sabah müharibədə də o cəsarəti göstərib, ona o işi verdirən gədələrin, o hakimlərin, arvad uşağın namusunu qorumaq üçün özünü ölmə atacaqdır. Millet ve devletler veya kişilerin çiğninde devlet olurlar, yaşayırlar. Korkak çünkü yatakların yok. Bugün vazifeye göre, pula göre. Prezidentte yaltaklanan, başının üstünde Heydar Evin, İlham Evin şeklini koyup gündelik bir namus hale getiren, namussuz aslında rüşvet alan adamlar sabah mahalle başlarında da en o birinci satkınlardan olacaklar. Ve satacaklar ilk nöbette prezidentin özünü, onun ailesini, vatanını, milletini satacaklar. Bu 80 yaşlı kadın öyle bir məsləhət verdi ki, her ikimiz məhətdə qaldı, xarab düz deyirsən sən. Ama neynəsən ki, prezident onu eləmədi. Onu tamam başqa məsləhət verdiler, adama iş verdiler. 10 il, 15 il iş verdiler, hələ əlsəmiyiblər, içeride əlavə olarak onları güya incidirlər, artırırlar. Bu işsiz, bu acizlik deyim, bu cılızlık da cılızlık. İnsan ne kadar cılız olar? Hakimiyyət ne kadar cılız olar? Adam iğrenir. Adam Azerbaycanlı olduğuna yaşadığı bu memleketten iğrenir. Abi böyle devlet olmaz ahı. Dostlar, böyle şeylere karşı ham itiraz edemez. Kimin hansı formada imkanı var? Ham itiraz edemez. Kanun karşısında beraberlik adalettir. Adaletin temelidir. Her bir devlette yalnız adalet üzerinde kurulabilir. Adalet olmayan cemiyet çökmelidir. Samir Vəliyev yazır ki, evin çıxarışının reyestr nömrəsinin həqiqiliyini onlayn xidmət vasitəsilə yoxlamaq mümkündür mü? Bir də satın alınmış evdə qeydiyyatda heç kimin qalmadığını hansı qurumdan öyrənmək olar? Samir bəy, deməli, çıxarışın birincisi, bu məsələlər onlayn yayıla bilməz. Çünki iqtisadi bəyədə sirr deyilən bir şey var. Adamların xüsusi mülkiyyəti haqqında məlumatlar düzdür, xaricdə bu yayılır. Kimin evi var, mülkü var, nəyi var. Bizdə ama heç sorğuya cavab vermirlər. Vəkil hətta order qoşmasa belə dövlət heç xidməti saymır vəkil zorluğunu. Lazım məlumatı vermir. Yalnız məhkəmə verirlər. Siz mütləq yaxınlaşıb və də rəsmi ərizəni müraciət eləməlisiniz. Poçt vasitəsilə eləyin. Çünki bunu bizim bu daşınmaz əmlak dövlət heç xidməti çoban adamlar da ərizə qəbul eləmir. Həyasızlıq eləyirlər. Tərbiyəsizlik eləyirlər. Qanun saymırlar. Poçtdan göndərin, poçtdan cavab alın ki, doğrudan da mənim alqı-satqı müqaviləsindən filan evi almaq istəyirəm. Bilmək istəyirəm ki, həqiqətən də belə bir var və yoxsa yox. Bunun da surətini qoşun ki, əslinə uyğundur yoxsa yox. Bu məlumatı almaq hüququnuz var. Bu arada araş vermək üçün də 20 manat pul ödəməlisiniz dövlət heç xidmətinə. O ki qaldı, evdəkilərin qeydiyyatda olmaması, bunu belirlərsiniz. Mütləq evin yerləşdiyi rayondakı mənzil istismar sahəsinə yaxınlaşın. Bir oradan araş alın. Bir də mütləq polis orqanına müraciət edin. Niyə? Çünki bu yaxınlarda bir mən iş aparırdım. Burada böyle bir hal baş vermişti. Mənzil istismar idarəsindən arınan araçta
Aile üzvlərinin sayı 5 nəfərdir. Aparıb adam evi qucuro qoyub başda. Sonradan bir bazı qadda çıxıb ortalığa ki, bəs bizim də orada qeydiyyatımız var, amma bizim razımız alınmayıbdır. Verdilər məhkəməyə, indi məhkəmə davam edir. Həmin o ipoteka müqaviləsini etibarsızlığını tələb eləmişik. Qarşı tərəf deyir ki, mən forma 2 almışam, orada adamın adı yoxdur. Mən vicdanını alacağım. Mən nə bilim ki, mən bilməmişəm ipoteka qoyanda belə adam olub olmayıb ki, onun razılığını istəyib. Amma adamların şəxsiyyət vəsiqəsi var əllərində, polis orqanında verilir ki, kesb qeydiyyatda ünvan ora göstərilir. Deməli, polis orqanı adamları qeyd alanda mənzil istismar idarəsində birbaşa məlumat verməyib, nədirsə bir problem yaranıbdır. Ona görə yaxşı olar ki, gələcəkdə belə problemlərlə üzləşməsiniz deyə Samir bəy, çalışın həm mənzil istismar sahəsindən, həm də polis orqanından həmin ünvanda dəqiq qeydiyyatda olan adamların siyasını tələb edin. Şahin bəy, salam, axşamınız xeyir. Elnur bəy, salam, axşamınız xeyirsin. Təşəkkürlər. Sonra əmim oğlu Nizat bəy yazır ki, əmim oğlu saxta etibarnamə ilə evimi banka girov qoyub. Mən Almaniyada olmuşam. Mən nə etməliyəm? Heç bir şey. Siz gələn kimi gedin məhkəməyə müraciət edin. O girov müqaviləsinin etibarsızlığı ilə bağlı iddia qaldırın. Bunun üçün də olduğunuz yerin məhkəməsinə gedin müraciət edin. Sizə vəkil təyin eləsinlər. Dövlət hesabına, əgər pulunuz yoxdursa vəkil tutmağa, bu işdə sizə mütləq vəkil kömək lazım olacaq. Özünüz eləyə bilərsiniz. Biz də sizə gəlsəz ofisimizə, sizə elə hazırlayaq ki, vəkil zasında gedib öz hüququnuzu qoruya bilərsiniz. Belə məhkəməyə Mülki Məcəllənin 337-ci maddəsinə əsasən nəzərdə tutulan əsaslar var. Qanunsuz müqavilədir. Onu bağlamaq səlahiyyəti olmayan adam tərəfindən bağlanıb deyə, sizin hüququnuz pozulub deyə verib məhkəməyə həmin müqavilənin etibarsız hesab edilməsini tələb edə bilərsiniz. Evimi ipoteka qoymuşam. Bank bir ay gecikdirdiyimə görə borcumu məhkəməyə verib. Doğrudur mu bu? Belədir, ola bilərmi? Dostlar, təbii ki, bir aydan bir ay ödəmə olmayıbsa, bankın ixtiyarı yoxdur ki, ipoteka müqaviləsinin ləğv edilməsi və tutmanın yönənməsi ilə bağlı məhkəmə müraciət edəsin. Qanunda yazır ki, bir, əgər tərəf, yəni ipoteka qoyan borclu öz öhdəliklərini icra etmədikdə, iki ay dalbadal öz borcunu ödəmədikdə və üç, ipoteka predmetini lazımı qaydada və müqavilədə götürən şərtlərə uyğun saxlamadıqda. Eləcə də başqa hallarda nə haldır? Deyək ki, bank görür ki, adam artıq ödəmə itirib qabiliyyətini. Bu da qanunda başqa bir yerdə nəzərdə tutulan qaydadır. Hər bu həm banka aid deyil, bütün müqavilə tərəflərinə aiddir. Əgər tərəflərdən biri görsə ki, istəsə ki, qarşı tərəf obyektiv olaraq ödəmə öhdəliklərinin icrasından məhrumdur, vaxtdan əvvəl də müqavilə xitam verilməsini tələb edə bilər. Amma qanunda nəzərdə tutulmuyub. Hər halda bankın o tələbini məhkəmə geri qaytaracaq. O iddia mümkün deyil. Qanun yazır ki, ən az 2 ay olmalıdır, daha qədər ödəməmək. Sonra nə suallarımız vardı bizim? Aha. Dostlardan biri sual verir ki, məhkəmədən kənar tutmanın yönəldilməsi mümkündür mü? Mən bayaq söhbətlərimizə dosta dedim, bunu da Nizat Mehdiyevdir kim yazır? Nizat Mehrəliyev yazır. Ki, bəs bu mümkündür mü? Nizat bəy, demək bilərsiniz, mən bəyək dedim, ipoteka kağızı, ipoteka qoyan tərəfindən ipoteka saxlayana verilən bir kağızdır. Bu, təsdiqlənən notar qaydasında orada bir bəd tutulur nəzərdə ki, əgər mən öhdəliyimi icra eləməsəm, onda məhkəməyə müraciət eləmədən tutma mənim obyektimə yönəldilə bilər. Yəni, ipoteka obyektimə yönəldilə bilər. Bu halda məhkəmədən kənar bu şey baş verir. İkincisi, əgər ipoteka müqaviləsinin özü bağlanarkən orada nəzərdə tutulubsa ki,
Eğer əsas müqavilə üzrə öhdəlik icra edilmədikdə bu ipoteka müqaviləsi üzrə tutma ipoteka yönəldilə bilər məhkəməyə. Bu da tərəflərin razılaşmasıdır. Bu da mümkündür. 3. Demə tərəf öz öhdəliyini icra eləmədi. Müqavilə pozuldu. Məhkəmə müraciət eləmə mərhələsində baxın, hətta məhkəmə qərar icrası mərhələsində belə tərəflər özləri razılığa gəlib bunu edə bilərlər. Dostlar, bu sual çox vacib sualmış. Yadıma bir şey düşdü. Hamı da deyirəm bunu bilin. Çalışın ki, məhkəmə qərarı olmadan bankla özünüz məsələləri həll edin. Niyə? Çünki burada həm vəkillərin də əməkli daxil olmaqla çox artıq xərcləri var. Birinci vəkil haqqıdır, nümayəndələrə verilən pullardır. İkincisi, gələcəkdə icra mərhələsində icra məmurlarına verilən rüşvət və məcburi icra haqqıdır. Əlavə icra xərcləridir. Sonra hərraş xərcləridir və s. Bunlar hamısı gəlirsin borcların üstünə. Amma çalışın, bankın özü ilə danışın, məsləhətləşin. Oldu mu? Deməli, məhkəmədən kənar bir də dedim də mən sizə o ipoteka kağızından sonra notarius qeydi olur. Notarius qeydi əsasında verilir icra məmuruna. O məhkəmə qərarı olmadan icra prosesi başlayır. Bunu eləmək olar. Təbii. Sonra ipoteka predmetinə tutma məhkəmə bunu dedik. Ən gözəli bankla aparılan danışıqlardır. Mən bir məsələni istəyirəm burada hamıya deyəm. Çünki bu günlər rabitə bankda olan söhbət zamanı mənə bir şey məlum oldu, fakt məlum oldu. Bankın isə dedi ki, gələcəkdə güya hərraç haqqı da gələcəkdir şeyin üstünə, borcun üstünə və məcburi icra ilə bağlı icra məmuruna verilən 7%-dir. Mən dedim, o ilə 7%-dir. Bu nə belə xərcləsiz, gəlirsiz vətən şeyin üstündən? Dedi, hə, məmurlar bizdən 7% məcburu haqq alırlar. Dostlar, diqqətli fikir verin. Bəli, qanunda belə bir şey var. Qanunda yazır ki, əgər o da icra haqqında qanunda yazır ki, əgər tərəf öz öhdəliyini icra məmuruna verdiyi vaxt ərzində könüllü icra eləmədikdə ondan sonra başlayır məcburu icra tədbirləri və bunun nəticəsində qətnamə və ya hər hansı icra sənəd icra edildikdən sonra 7%-də əlavə icra haqqı tutulur. Məcbur icraya görə. Mən soruşuram bütün icraçılardan. Əgər məhkəmə belə bir qərar qəbul edibsə ki, tutma yönəlsin cavabdehi filan əmlakına, hərracdan satılsın və ödənilsin bankın borcu. Belə bir halda tərəf, qorşu tərəf ne etməlidir? Belə qətnamənin icrasını kim həyata keçirməlidir və belə bir halda sizin 7% pul tələb etmək haqqınız varmı? Bu dələduzluqdur. Məhkəmə qərar verir ki, ay icraçı get, sən bunu yönəld icraya. Tərəf bunu özü yönəldən deyil ki. Məhkəmənin qətnaməsi olduğu kimi icra olunmalıdır. Əmlakın hərrəcdə satılması haqqında məhkəmə qətnaməsi varsa, siz bunu eləməlisiniz. İcraçı da bunu eləməlidir. Bunun vətəndaşın aidiyyatı var ki. Bəyən vətəndaş sonra mani olur. Hə, o başqa məsələ ki, lazımlı sənədləri vətəndaş vermək imkan edir və s. O icra vaxtında da belə hallarda borcdan heç bir asılı olan sənət yoxdur. Gündüz zəhmətdən iş oluyorum. Yəni, burada heç bir məcburi icra tədbirindən söhbət getmir deyə hörmətli rabitə bankının işçiləri də bilsinlər, vətəndaşlarımız da bilsinlər. O 7% pul ödənilə bilməz və bu da dələduzluq yolundan vətəndaşdan alabilməz. O ki, qaldı hərraz hədi deyilən o 5% məsələsində. Dostlar, indi mən hərrazla bağlı bugün çox danışdıq. Görünür, növbət söhbətimizi hərraza seyirməliyəm. Hərrazla bağlı qayda belədir. Hərraza daxil olan 5% B ödəyir. Ucuzan adamın B-yə qaytarılır. Ucuzan adamın da həmin verdiyi B gələcəkdə ödəniləcək məbləğdən çıxılır. Burada başa düşmədim. Vətəndaşa yüklənən nə əlavə xərc var ki? Vətəndaş öz evini deyir, çıxarın, satın hərraca. O başqa şey ki, mən bütün dostlara müraciət edirəm, vətəndaşlarımızda xahiş edirəm. Siz gözləməyin ki, sizin eviniz icraçının əliyindən çıxarılsın hərraca.
Bankla gedin danışın, razılaşın, vaxt alın, özünüz normal müştəri tapın, baha qiymətə satın evinizi. Çünki Hərraz dövrünün evlər adətən ucuz satılır. Bunu bilin. Mən Hərrazla bağlı bugün vaxtınız çox getdi deyə növbəti söhbətdə bunu deyib yekunlaşdıracağam. Hərrazın qaydalarına bağlı ətraflı məlumat verəcəm mən. Başqa bir maraqlı sual var idi ki, məhkəməyə müraciət etdikdə faizlər dayandırılır mı? Dostlar, bizim cəmaatın arasında çox yanlış bir fikir var. Güya ki, məhkəmədə iddia qaldırılan kimi faizlər dayandırılır. Qətiyyən bu belə deyil, bunu hamı bilsin. Məhkəmə qətnaməsi qəbul olunana qədər bu faizlər işləyir. Xüsusilə də hamı bilsin. Deməli, ipoteka haqqında qanun 37-ci maddəsinin 3-cü bəndinə əsasən məhkəmə qərarı qəbul edilənə qədər, hətta məhkəməyə müraciət etdikdə də faizlər dəvə pul hesablanır ta qətnamə qəbul olunana qədər. Ona görə də heç kəs özünü aldatmasın, bunu da hamımızın bilməsi vacibdir. Və nəhayət bu məhkəmə qaydasında suallar verilir ki, nesaya baxımı nə eləməlidir? Dostlar, başqa işlərdə 3 ay baxma müddəti var birinci instansiya məhkəməsində müddətlər var məhkəmə baxışlarının, amma ipotekaya tutmanın yönəlməsi ilə bağlı işlərdə baxma müddəti bir aydır, onu biləsiniz. İpoteka saxlayan, yəni bank, məhkəməyə müraciət edib bir ay müddətinə orada baxılmalıdır. Narazı qalan tərəfin şikayət əsasında yuxarı məhkəməyə şikayət veriləndə orada da bir aya baxılmalıdır. Yəni bu da sürətləndirilmiş müddətlərdir, hesab edirəm ki, qanunvericilər bunu çox düz eləyibdir. Burada sizə vacib olan bir məsələni istəyirəm, xatırladam, hamı bunu bilsin. İpoteka münasibətləri üzrə işə məhkəmədə baxılanda tutmanın ipoteka yönəldilməsi ilə bağlı işlərdə əsas məsələ qətnamənin hissə-hissə ödənməsidir, ona möhlət verilməsidir. Bu mülki prosessual məcəllənin səhv eləməmizə 231-ci maddəsində belə bir qayda var. Deyək ki, bir adamın 10 min borcu var, məhkəmə qətnamə çıxarır, onu bir yerdə verə bilmir. Qadir həmin o işə baxan məhkəməyə ərizə verir ki, xahiş edirəm bunu mənə hissə-hissə ödəməklə bağlı mənə vaxt verəsiniz. Qaydanı müəyyənləşdirəsiniz, icra müddətini müəyyənləşdirəsiniz. Amma ipoteka ilə bağlı, yəni ipoteka tutmağın ipoteka yönəlməsi ilə bağlı belə qaydalar tətbiq edilmir. Bunu hamı bilsin. İki, ən vacib bir şey deyim. Əgər borclunun ipoteka qoyanın cəmi bir yaşayışı varsa, bu hüquqdan hamınız istifadə edə bilərsiniz, dostlar. Məhkəmə tutmanın ipoteka yönəldilməsini ən azı bir il təxirə sala bilər. Bu günə mən Rabitə Bankda danışıq aparanda mənim deyək ki, müştərim bankdan xahiş edirdi ki, çox xahiş edirəm, mənə bir 4-5 ay bax verin. Bankda deyir ki, o bizdən asılı deyil artıq. Məhkəmə qərarı verir, var, icra yönəldilibdir. Məhkəmə bunu eləyə bilər. Məhkəmə bir il vətəndaşə təxirə sala bilər. Niyə? O da əgər onun bir yaşayış evi varsa. Nazirlər Kabinetinin bilirsiniz məşhur bir qərarı var. Səhv eləməsi 2005-ci ilin ayında qəbul olunubdur. Tutma yönəldilməsi qadağan edilən əmlakın siyasi. Orada da yazılıbdır ki, əmlak əgər borc öhdəliyin təminatı ilə bağlı tutma bu əmlak yönəlirsə əmlaka, onda bir yaşayış evinə yönəldilə bilməz. Amma orada bir qeyd var, istisna var ki, ipoteka girov qoyulan evdə istisna olmaqla. Bu ipoteka qoyulan evlərdə də məhkəmənin ixtiyarı var ki, yönəltsin ora, amma bir il təxirə salsın o yönəltməni. Aydın oldu mu? Ki, bir vətəndaş yaşasın, o bir müddətində Allah kərimdir, çalışıb borcunu ödəyər. Və nəhayət dostlar, bugünkü söhbətimi 200 mülki məcəllənin 295-ci maddəsinin şərhi ilə tamamlamaq istəyirəm. Nədir o 295-ci maddə? Mən vaxtilə o bank kreditlərlə bağlı danışanda, dollarla bağlı problemlə bu demişəm. Bağışlayım da Elnur Bəy deyəsən sual yazın.
Elnur Kulli yazır ki, belediyeler tarafından minlerle vatandaşlara yaşayış evlerinin tikintisi için verilmiş torpaq sahasında tikilen evler niye Dövlət Əmlak Komitəsi tarafından tanınmır? Bir de defalarla prezident bu meselelerini qaydaya koymasını tapışırsa da heç bir iş yoxdur. Yalnız her prezident seçkilərində milleti doluyorlar ki, güya tez bir vaxtda bu meselelerini hall edəcəklər. Elnur Bey, özünüz çok güzel kısmısınız o meselelerinin mahiyyatını. 2011-ci ilin Ərəb Baharından başlayarak 6-7 ildir bir bakın. 2011-ci ilin baharından başlayarak Azərbaycan hakimiyyəti bu məsələ barədə vəd verir. Hər dəfə ara qatışanda, ictimai vəziyyət gərginləşəndə, xalqın ayağa qalxıb bunları süpürüb tarixin zibilliyini atacağından narahat olanda Azərbaycanın rəhbərləri bəyanat verirlər ki, sakit olun, narahat olmayın, hamının evi rəsmiləşdiriləcək. Amma mən sizə deyirəm, yetə ki bu hakimiyyət var, belə bir şey olmaz. İndi mən gələcəkdə imkan olanda o mülkü məcəllənin 178-179-cu maddələri ilə bağlı müəyyən məlumatlar sizə verəcəyəm. Görün, o maddələrin başa nə oynatılır. Bir söz var ya, atalar deyir ki, dostum mənə görsə, sənin kimliyi deyim mən. Mən də hüquqşünasım deyirəm ki, sən qəbul etdiyin qanunu mənə göstər, mən sənin hansı rejimdə olduğu bir deyim. Kim olduğu mən sən deyim. Mahiyyatı sən deyim. Mülkü məcəllər qəbul edilir, qısa indi deyim mən sizə. Mülkü məcəllər qəbul ediləndə belə bir müddəa var idi ki, 30 il mübahisəsi bir taşıma zəmləkə sahib olan adamın mülkiyyətdən keçirdi o, gedişəsiz. Bunlar gördülər ki, bunlar ne edilər? Dərhal Konstitusiya Məhkəməsinin qərarını aldılar ki, bu müddəa 2000-ci ildən sonra tətbiq olunur. İnsansız siz, adamlar 50-100 ildir Bakı kətlərində, nə bilim, Bakı məhəllərində yaşayırlar. Heç bir mübahisəsi, dədəvotuva yaşayır öz üçün. Dedi, yo, niyə? Rüşvət, korrupsiya bunların qanındadır. Bunlar olsa yaşayabilməzlər. Bunlar gördülər ki, belə olsa eğer qanun tətbiq olunsa, tam gidecek ki, yasamalıdır, ne kadar minlerle elanç evler var. Sabahilde var, nem her yerde var. Bütün sabunsun, ne bileyim, Xəzər gidin bir bakın görün. Zaman tek kesin sənədi yok da elinde. Tam gidip sənəd alacaktı. Evvel onu Konstitusiya Məhkəməsinin kararıyla elədiler. Dal tarixe, şey, 2000 ildən buna, bu tərəfə. Biraz şey görürler ki, yok, deyirsən bu 2030-cu ilə qədər onlar hakimiyyətdə şey, qalacaqlar. Pullar elden çıxacaq 30 ildən sonra. Onu eləmək üçün, onu eləmək 15 il müddəti, sonra 10 il, sonra ləqələdə getdi. Siz təsəvvəyirsiniz bunu. Üzü, tərs nə oldu? 10 il, 15 il, 30 il. Müddəti uzadı, uzadı, getdilər. Əvvəl dedilər 10 il. Qanunda vardı. Sonra dedilər ki, bu 10 il ayrı olub 2000-dən sonraya. 2005-ci ildə səhv eləmirəmsə, gördülər, vaxt azalır. Dedilər, yox, vaxt azalır, hamı geyib sənətləşdirəcək və biz rüşvətə dağılacaq. Götürdülər o 10 ilə 15 elədilər. Sonra onu 30 elədilər. Sonra ləğv elədilər. Və özlərinə lazım olan bir müddəa atırdılar 178-ci maddəyə. Yazdılar ki, güya kimsə bilməyərəkdən baxın. Dövlət reyst xidmətində hər hansı əmlak onun adına qeyd olunubsa, müəyyən müddətdən sonra mübahisələrində demək oldu onun dədəsinin malı. Başa düşmədim. Azərbaycanda kim güya bilmədən adına əmlak ödəniləşdirə bilər bu ölkədə. Kim? Özləri. Özlərin gələcəyini təmin edilmə anlamırlar ki, sonsuz xalqın sözüdür. Məqam gələcək, Azərbaycan xalqı qərar verəcək. Ki bu qanunsuz yollarla əldə olunan əmlak son qəpiyinə qədər xalqa qaytarılmalıdır. Dostlar, Elnur bəyin o verdiyi sual çox ciddi sualdır. O evlər, dedim mən sizə, heç bir vaxt bu hakimiyyətin dövründə qanunlaşmayacaq. Şəxsən, mən prezident olsaydım, Azərbaycanda kimsə, siz özünüz, kim, hansınız olsaydınız prezident, bir dənə fərman lazım. Bu bir dənə imzalıysan, şey, peronu qəşək istadırsan, bir dənə imza atırsan ki, kərəmə sonu, sənə bir ay vaxt verirəm, kitabımızın qeydə, dostunu. Sovet İmperiyasının, o komünist rejimin dövründə siz baxın, indi yaşda bilirlər. 10 ildən, 15 ildən, 20 ildən bir inventarizasiya adıyla
bütün torpaqlar evlər yenidən qeydə alınırdı. Kimin evi harada var, gəl evində ölçüb sənədə verirdilər. İndikilər tamam tərsinədir. Bu daşınmaz əmlakın dövlət reisi bir monstrdur. Böyük bir korrupsiya mənbəyidir. Milyardlar burada fırlanır. Bu adamlar sadece bir idarəni yaradıblar. İnsanlara problem yaratmak için. O gün deyir, ben gitmişim, sənət vermişim. Övladım yerinde bir kız, mənə qanun hüccətdir. Adamın savadı yoxdur. Adam əvəzsiz istifadə müqaviləsini ilk dəfə də görür. Özü bunu etiraf edir. Pısıldaşırlar ki, bu hüquq qeydə alınmalıdır. Adamı qandıra bilmirəm ki, ay bala, qanun yazır ki, istifadə hüquq qeydə alınmalıdır. Somun qeydə alınmalıdır. Sənə nə var bu əvəzsizdir, əvəzlidir. Budur vəziyyət. Elnur bəy, desək ki, Azərbaycanda xalqın iradəsinə sökənən, xalqın iradəsindən asılı olan hakimiyyətə gəlməsini və gedə biləsini, getməsini haqdan asılı olduğunu görən, bilən hakimiyyət yoxdur. Bu belə davam edəcək, bu rəzalət bitməyəcək. Əvvəla onu deyim ki, bələdiyyə sənədi ilə torpaq anlayışı yoxdur. Siz Elnur bəy, çalışın, o bələdiyyə sənədi ilə alınan torpaqları keçirin qeydiyyatdan, rəsmiləşdirin, ona çıxarış alın. Niyə? Çünki şəhərsalma və tikinti məcəlləsinə görə sən evi ancaq tikə bilərsən qanunu istifadəndə olan mülkiyyətində olan torpaqda. O başqa məsələ ki, əgər bir torpaq sənə icarə verilib, yüngül konstruksiyanı hər hansı bir obyekt yemək, o başqa məsələ. Yoxsa ev kimi işləyirsənsə, bina kimi işləyirsənsə, ya icarə götürmüsənsə, o icarə müqaviləsində məhz 49 il, nə bilim, 100 il, 99 il rəqəmdə qoyublar qanunlarda, ona götürüb ev kimi işləyirsən götürməlisən. Onu da fikir bilərsən. Yox, əgər fərdi ev kimi işləyirsən götürmüsənsə, gərək torpağı qanun deyişir, sənin xüsus mülkiyyətində olmalıdır. Gedin torpağın çıxarışını alın. Amma əslində, mən buradan məmurlara səslənirəm. Vətəndaşa və dövlətə iki qat xərcləmək olmaq üçün məmurların vaxt getməsin deyə bələdiyyə sənədi ilə alınan torpağa tikilənib vahid obyekt kimi qeydə alınmalıdır. Bunun üçün əvvəl gedin mən torpağı çıxarış alım, sonra da ev tikim təkrar bir də gedim. Bunlar hamısı xalqın cibinə girməkdir. Bunlar hamısı əxlaqsızlıqdır. Bu hakimiyyətin mahiyyəti budur. Vətəndaşın məcbur elə ki, hər addımda pul ödəsin kimlərəsə. Tek pasportun qiyməti 50 manat, çıxarışın qiyməti 30 manat. Adi bir vərəqdir. Vərəqin maya dəyəri 0.1 qəpikdir. 1 qəpik deyil. 0.1 qəpikdir. Orada olan yazı mazı gəlsən üstündə kompüterdə qızın itirdiyi vaxt 10 qəpik. Bunlar 30 manat qiymət qoyurlar. Niyə? Çünki bu xalq hakimiyyəti deyil. Bu milli hakimiyyət deyil. Bu talancı hakimiyyətdir. Ona görə belə qaydalar qoyur. Və dostlar, 295-ci maddə, son olaraq. Mülki vəzələrin 295-ci maddəsə deyilir ki, tutma o halda girov obyektinə yönəldilə bilər ki, öhdəliyin icra edilməməsi borçlunun təqsiri üzündən olsun. İpoteka predmetinə o halda tutma yönəldilə bilər ki, yəni sizin evlərinizə, obyektlərinizə ödəməməyin səbəbi sizinlə bağlı olsun. Əgər bu Azərbaycan hakimiyyətinin apardığı yaratmaz və cinayətkar iqtisadi siyasət nəticəsində dövlət sərvətlərinin talan edilməsi, oğurlanması nəticəsində yəni demişəm, dəfələrimi təkrarlayıram, mənasız oyunlar keçirilməsi, mənasız layihələrə pul qoyulması, xarici futbol komandaları maliyyələşdirilməsi nəticəsində ölkədə indiki yaratmaz iqtisad durum yaranıbsa və siz də öz borclarınızı ödəməkdən məhrum olmuşsunuzsa, mülki məcəllərinin 295-ci maddəsi deyir ki, belə halda tutma sizin əmlaklara yönədə bilməz. Ay hakimlər, bu qanunu oxuyun, bilin, tədbiq edin. Nə siz ermənisiniz, nə də bu xalq ermənidir ki, bu xalqın qanunu belə susamısınız. Yuxarıdan gələn tapşıqlarla bu xalqın qanunu bəxt işdiniz. Durun. Bu xalq sizin xalqınızdır. Qanunları düzgün tətbiq edin. 295-ci maddə deyir ki, belə hallarda tutma
O girov obyektə yönəldə bilməz. Dostlar, hesab edirəm ki, bugünkü mövzunu yekunlaşdıra bilərik. Növbəti mövzumuz bu hərrazla bağlı. Mən bu mövzunu tamamlamaq üçün yəqin ki, hərrazla bağlı sizə məlumatlar verəcəyəm. Amma çoxlu zəhirlər gəlib mənə. Yenə təşkilatlar var ki, miqrasiya ilə, vətəndaşlıq problemi ilə bağlı danışaq. Keçən dəfə vərəsəli ilə bağlı deməli çox xahişlər oldu. Siz mövzular o qədərdir ki, adamlar da o qədər belə xahiş ilə müraciət edirlər. Mən başa düşürəm, hamının problemi var. Hərənin bir sahədə rastlaşdığı problemi var. Və deyəsən, bu proqramı da bu layihəni ilk dəfə mən tətbiq etmişəm. Mən başlamışam deyə yük hamısı düşür mənim çinimə. Xahiş edirəm hamı nəzərə alsın. Mən imkanım daxilində çalışıram ki, bu mövzulara ardıcıllıq nəsə çatdırım, nəsə faydalana bilərsiniz. Mən hamımızı başa düşürəm. Və inanın mənə çalışacaqam ki, nəsə ki, nəfəsim gedib gəlir. Bütün hüquqi mövzularda, vətəndaşların o məişətində, gündəlik həyatında rastlaşdığı bütün problemlərlə bağlı sizə dolğun kifayət qədər məlumatlar verim. Mən əlimdən gələn eləyəcəyəm. Amma burada mən səslənirəm gənc hüquqşünas dostlarımıza, Azərbaycan Vəkillər Kollegiyası üzvlərinə, dostlar, xalqa xidmət edin, hüquqi yardım göstərin. Hüquqi yardım yalnız pulla olmamalıdır. Hərdən heç olmasa kimin imkanı var? Bu internet vasitəsilə, sosial şəbəkələr vasitəsilə babayla canlı yayınlarla cəmaata kömək edin. Dostlar, bir şey deyim mən sizə, Facebookda hüquqşünaslar qrupu var. Mənim dostum, gözəl insan, deməli, Lahıç, təxəllüslü, soyadlı, mənim bir gözəl dostum var, Aqil bəy. Onu, o bəyə dostları yaradıblar. Mən özüm də hərdən birdən orada suallara cavab verirəm, çalışıram, kömək edəm onlara. Əgər suallarınızı cavabı mən çatdıra bilməyəndə, siz orada da sual verə bilərsiniz. İnanın mənə, orada pırıl-pırıl gənclərimiz var, çox savadlı gənclərimiz var. Sizin bütün suallarınızı orada da orada cavablandıracaqlar. Bir də əgər başqa suallarınız burada sual verə bilmirsinizsə, çatdıra bilmirsinizsə, calxanhüquq.com saytına daxil olursunuz. Orada da suallarınızı verə bilərsiniz. Mən gecələr ən azı bu canlı efirdən sonra oturub səhərə qədər orada da suallara cavablandırmağa çalışıram. Beləliklə də söhbəti yekunlaşdıraq. Gecəniz xeyrə qalsın. Allah manında xoşda qalın. Allah Azərbaycanımızı və sizləri qorusun. Çox sağ olun. Şəkürlər.